Rusiya xüsusi xidmət orqanları Ramiz Mehdiyev və İlham Əliyevin təşkilatçılığı ilə İranda Azərbaycan səfirliyinə törədilən təxribatdan sonra nələr oldu? Fikir verin, Ramiz Mehdiyevin, İlham Əliyevin, mən Ramiz Mehdiyevin Rusiyada olduğunu demişdim. Sonra da Müdafiə Naziri getdi. İndi Turan məsələsindən danışacağım. Turanı necə məhv elədi İlham Əliyev? Ramiz Mehdiyev, İlham Əliyevin təşkilatçılığı ilə və Rusiya və Azərbaycan xüsusi xidmət orqanlarının təşkilatçılığı ilə deməli, Azərbaycanın səfirliyinə İranda hücum, təxribat edildi. Əliyev Rusiyanın dəstəyi ilə ölkədə anti-İran təbliğatı aparmağa başlayıb. Lakin Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi bu işə əl qoymayıb. O, konkret Mehriban Əliyevanın göstərişi ilə hadisələrə qarışmır. Əli Nağıyev bildirib ki, Vilayət Eyvazova və Kamran Əliyevə bildirib ki, siz nə oyundu çıxardırsınız? İki ölkəni bir-birinə qırdıracaqsınız. Millətə yazığınız gəlmirmi? Əli Nağıyevin bu sözləri prezidentə çatdırılıb, İlham da Mehribana görə qalıb çarəsiz. İlham da Mehribana görə qalıb çarəsiz. Vilayət Eyvazova göstəriş verib ki, İranda nə qədər təhsil alıb Azərbaycana gələnlər var, İranla bağlılığı olan varsa, sosial şəbəkələrdə araşdırın, hamısını tutun, həbs edin. İndi mənə Dövlət Təhlükəsizlik Xidmətinə ehtiyatda olan General İlham Əliyev ətrafında olan bir şəxs bu məlumatı atıb, Dövlət Təhlükəsizlik Xidmətinin orada biraz, necə deyim, bəlkə də bir balaca Əli Nağıyev dedi, millətə yazığın gəlmirmi, iki dövləti qırdıracaqsa, bu ola bilər, indi bir balaca bəzənmiş söz ola bilər. Amma reallıq ondan ibarətdir ki, mən deyim reallıq nədən ibarətdir. Mehriban Əliyeva İranın adamıdır. Atası İran əsilli erməni olub, daha doğrusu İrana da Hindistan əsilli erməniymiş. Türkiyəyə gəlib Osmanlının sonlarında ya dininizi dəyişin, ya da belə baskı olub hansısa vilayətlərdə. Onlar da köçüblər, İrana gəliblər. Mehriban Əliyevanın babası İrandan gəlibdir. Azərbaycan, o Bakı ilə heç bir əlaqəsi yoxdur. Hindistan ermənisidir. Bu fakt mənə inanmırsınız, açın. Açın, arxivə baxın, yəni elə Google-da baxın, görəcəksiniz nələr çıxacaq oradan. Dəyərli mədənlərim, deməli, Əli Nağıyev də Mehribanın ən sadiq tulasıdır deyə İran devləti, mən o zamanlar çox demişəm bunu ki, İran devlətinin marağındadır ki, Mehriban Əliyeva Azərbaycan prezidenti olsun. İran onu dəstəkləyirdi, Mehribanın Azərbaycan prezidenti olmasını. Deməli, indi yəqin ki, kirli əlaqələr də olub, qaranlıq əlaqələr də olub. Və Mehriban Əliyevanın ən böyük tulası Əli Nağıyev olduğuna görə, Əli Nağıyevin marağında deyil. Mehriban Əliyev Əli Nağıyevə göstəriş verib ki, sən İran cəsusları adı altında İranda təhsil alıb gələn kimsə, İranı dəstəkləyən kimsə həbs etməməlisən, sən bu işə qarışmamalısan. Əslində, Dövlət Təhlükəsizlik Xidməti bu əməliyyatları aparmalıdır. Əli Nağıyev bu əməliyyata qarışmır Mehriban Əliyevanın göstərişindən. Əlaçsız qalan İlham Əliyev, əlbəttə ki, ortada qızışdırıcı məsələlər də var. Rusiyanın tapşırığından polisə tapşırıb ki, İran meyilləri İran cəsusu altında tutun. İçində cəsus ola bilər ya ola bilməz. Axırı ki, ən böyük cəsus elə İlham Əliyevin özüdür. Ən böyük düşmən elə İlham Əliyevin, Mehriban Əliyevanın özüdür bu xalqın düşməni. Millətə deməli, daha görə sonra nə oldu? İlham Əliyev çarəsiz qalıb, Əli Nağıyev cəsusları tutmur, söz keçirə bilməyibdi. Əli Nağıyevə Vilayət Eyvazova tapşırıq verib ki, İranda nə qədər təhsil alıb gələn, mediada, orada burada İranı dəstəkləyən varsa hamısını tutun. Deməli, əsas məsələyə keçirəm mən. Deməli, tam dəqiq məlumat əldə olunub, bunu Azərbaycanın birbaşa Rusiyaya bağlı generalımız deyir. Rusiyaya bağlı general deyib. Əldə edilmiş məlumat ki, bu təxribatı kim törədib? Dedik biz onu, Rusiya İlham Əliyev. Deməli, bu təxribatın sabahsı günü İsraildə, sinagogda, İsraildə o məbədində deyək, sinagogda təxribatı Rusiya kəşfiyyatı həyata keçiribdir. İsrail sinagogunda Rusiya kəşfiyyatı təxribat etdi. Rusun məqsədi nədir? Aranı qızışdırmaq. Deməli, İsraildə, deməli, səfirliyə hücumun sabahı günü İsraildə, sinagogda da Rusiya tərəfindən təxribat həyata keçirildi. Keçirilib. Onun da sabahı günü İranın hərbi bazalarının vurulması həyata keçirildi.
Bu İranın hərbi bazalarının vurulması, başqa-başqa hərəkətlər hamısı Rusiya tərəfindən olubdu. Tam dəqiq məlumatdır ki, Rusiya İraq ərazisindən İrana zərbələr indiribdi və Rusiyanın planı ərazidə qarışıqlıq salmaq, İranla Azərbaycanı müharibəyə başlatmaq, bu müharibəyə də İsraili qoşmaq, regionda Ukraynanı diqqətdən nəzər nöqtəsindən yayındırmaq üçün geniş dairə, ən azı Ukrayna qədər bir savaş yaratmaqdır. Bu fürsətdən də Rusiya istifadə edib Zəngəzur dəhlizini almaq, Zəngəzur dəhlizində də Ermənistanın söz sahibi yox, Rusiyanın söz sahibi, Qarabağ kimi Rusiyanın söz sahibi olmasını etmək istəyir. Orada mini devlət yaratmaq istəyir. Qarabağ biraz çox balacadır, yerləri dardır. Bu fürsətdə deməli, dəhlizi açmaq və Qərbin Amerikanın diqqətini İsrail və İran müharibəsinə yönəltməkdir. Amerika İsrailə görə narahat ola bilər. Ona görə İsraili müharibəyə qoşmaq ən vacib amillərdən biridir. Rusiya ora raket atdı. Yadızdadır da erməni ilə bizi savaşdırmaq üçün yadızdadır da bizi raket atdı erməninin adından. Biz tərəfdən də elə bir bizə tərəf mövqeylərdən də. Erməniyə gecənin birində atdı. Yəni erməni ilə bildi ki, o raketləri biz atmışıq. Biz deyilə bildi o raketləri erməni atıb. Halbuki biz ortaya çıxartdıq ki, hamısını ruslar edibmiş. Qərb bu plandan artıq Amerika bu plandan Avropa xəbərdardır. Artıq məlumatlıdır. Ona görə də Amerika İsraili sakit olmağa çağırıbdı. Görürsünüz, əvvəlki vaxtlar olsaydı, hələ-hələ İran düşməni Netanyahu indi dağıdardı. Hər gün mediada sərt bəyanatlar, sərt hərəkətlər edərdi İsrail. Amma Amerika bu kəşfiyyat məlumatlarını əldə eləyib və İsraili sükunət içində sakit olmağa çağırıbdı. Rusiyanın planına uymamağa çağırıbdı. Azərbaycan nümayəndələr göndərib Azərbaycana, Amerika tərəfi bildizdə bu yaxından gəlmişdilər. Dünən də sırağa gündə, yenə də deyən Azərbaycandadılar. Azərbaycana nümayəndələr göndərilib ki, Əliyev Rusiyanın planını yerinə yetirməkdən çəkinsin. Bu mövzu çox dərin, ciddi mövzudur. Bunun başqa tərəfləri də var mövzunun. Bunu sabah da mən bu mövzuya toxunacağım. Çox başqa dəhşətli tərəfləri də var.